gün Fövqəladə Hallar Nazirliyi əməkdaşlarının peşə bayramıdır. 2005-ci il dekabr ayının 16-sında Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən Fövqəladə Hallar Nazirliyi yaradılıb. Nazirliyin aparatı, strukturuna daxil olan orqanlar və təşkilatlar, habelə Naxçıvan Muxtar Respublikasının Fövqəladə Hallar Nazirliyi vahid sistem təşkil edir. Ərazilərin və əhalinin fövqəladə vəziyyətdən qorunması, həmçinin hadisələrin qarşısının alınması və nəticələrinin aradan qaldırılması, eləcə də su hövzələrində insanların təhlükəsizliyini təmin edir. Bugün də Azərbaycan ərazisində hər hansı bir fövqəladə vəziyyət baş verdikdə, hər kəs Nazirliyin 112 qaynar xəttinə müraciət edir. Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə bölmələri, xüsusi riskli xilas etmə xidməti, kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə xidməti xalqın xidmətində durur. Biz də ilk xəbər komandası olaraq ölkəmizdə baş verəcək fövqəladə vəziyyətin dərhal aradan qaldırılmasına və təhlükəsizliyinin təmin olunmasına xidmət edən hər bir nazirlik əməkdaşına dərin minnətdarlığımızı bildiririk. Peşə bayramınız mübarək. Orduda onlar söndürər.